Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məşhur aktyor həbs olunacaq, qətli törətdiyi silah. Məşhur aktyor Alec Baldwin ikinci dəfə əqəsdən adam öldürməkdə ittiham edilir. Sfera az xarici ki, Vestindən xəbər verir ki, 2021-ci ildə Rusya filminin çəkilişi zamanı rejissor köməkçisini öldürən aktyorun 3 ay sonra günahsız olduğu çıxıb. Lakin Eti Hollywood Reporter'in yaydığı məlumata əsasən, dəlil və sübutlar arasında aktyorun cinayəti törtədiyi silahın dəyişdirilməsi ilə bağlı bəzi detallar yer alıb. Bu səbəbdən də aktyorun vəkilləri növbəti məhkəməni gözlədiklərini bildiriblər. Məlumatlara görə, Alec'in 18 aya qədər həbsi gözlənilir.